Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. İyun ayının 15-də suyumuz kəsildi. Ayxanla gedirik Dərbəndə. Bugünkü səfərimiz Dərbənd səfəridir, Ayxan. Bilirsən suyumuzun başlanğıcını. Hardan aldığın? Dərbənd. Dur orada. Allegorik bir hekayə var. Canavarla quzunun hekayəsini bilirsən? Dur orada arxın içində canlandıracağım. Canavar getir suyun yuxarı tərəfinə. Quzuya deyir ki, suyumu niyə bulandırırsan? Niyə bulandırırsan mənim suyumu? Sən yuxarıda nə sən mənim suyumu bulandırırsan? Mən əslində suya toxunmuram. Ancaq məqsədim səni yeməkdir. Ona görə sənə şər atıram. Mahmud arxın suyu da az gəlir. Mamet yoxdur, arxa baxan yoxdur. Biz də o arxdan istifadə eləməliyik. Ancaq hələ su varmamışıq bağımızı. Dəriyə fikir verək, ola bilər ki, buradan şulan partlasın. Əgər qəza buradan olmasa, gedəcəyik Dərbəndə. Nasos stansiyasında bu qədər şılanq yoxdur ayın. Say görə neçədir? 1, 2, 3, 4, 5, 6 yoğun turbanın içi ilə də biri gedir. O turbanı biz gətirib qoymuşuq. Bizim şılanqı atıb atıblar yerə. Rahim əfəndi öz şılanqını bağlayıb ona. Onu gətirəndə canımız çıxmışdı. Onu bir nəfərlə gətirmişik. Stenkası 1 metr, 1 santimdan da qalın bir turbadır. 300 kilodan artıq idi. Ayhan, o turbanın üstündən gedə bilərsən. Bəlkə. Mən getmişəm, videomda var, anda sənə məsləhət görmürəm. Bu tərəfə gəl. Hər oxuya Molla Pənaf vaqif olmur, ah. Səni biraz fırçalayacam bugün. Neçə turbadır? 1, 2, 3, 4 turba. Əvvəl Mahmud Arxı söhütlərin dibi ilə gəlirdi. Bayaq göstərdiyim turbadan bir nov qoydular. Su geçirdi bu bir itaya. Sonra təmbəlləşdik. Çalışdıq ki, suyumuz turbanın içi ilə geçsin. Turba da yox idi. Bunlar bizim turbalarıydı. Başqa yerə xətt çəkmişdim. Mamet xahiş elədi, gətirdik, qoyduq bura. Deyirlər ki, ki, mənə düşür pulun yığıb verəcək. 26 manatı da Mamet orada dandı. 10 il bundan əvvəl idi o 26 manat. İndi 1 kilo duz verməsən qoyuna, 3 dəfə qapıya uşaq göndərəcək. Suyun şırıltısı bərk çıxır, elə bildim ki, bura qədər su gəlir, ardınsa yıxılıbdır. Elə su qədərmiş. Gəl düş qabağa, yolçu, bələdçi sənsən. Mən niyə bu yolda, suyun tərbinə axtım qalmıyor? Bir axın içində üstdən geçsək, çöl-çöl üstü başımıza zırıb dağılacaq. Həm biz xüsusi təyinatlılar iç salmamaq üçün suyun içində gedirik, ancaq biraz da pis gedirik, səs-küy salırıq, yavaş-yavaş getməliyik. Gözdə suda mina ola bilər. Gedirik su vurmağa, nə qazmamız var, nə belimiz.
Təxmin edirəm ki, çayda suyun səviyyəsi azalıb. Suyumuzun üstünə yetərincə, turbanın üstünə yetərincə su getmir. Get gözləmə. İki ver. Bax, buradan bir turba getir. Arxın üstündən. İçi ilə bizim şlanqımız getir. Ancaq bu çırpın altında da xəttimiz getir. Bir qazı olsa düzəldə bilməyəcək. Şövqünün əl işləridir bu. Ara çıxırsan adamın içindən gülə yüzər getir. Bir nəfər düzüş görmür, şəri öz üçün irəli salır, atda qalanın canı çıxsın. Bax, burada yenə idi. Arxın altı ilə nə qədər yer qazıb şlanqımızı bastırmışdıq. İndi yeyilib şlanqların bəziləri çıxıb çölə. Bu bizim şulaqda, yazında qalsın. Bizdən əvvəlki nəsillər bizə göstərdi, biz də sizə göstəririk. Su xəttimizin yaşı elə çox deyil, 90-cı ildə mənə şəhid olanda çəkiblər. Biraz yaxın məsafədən çəkmişdilər. Sonra onu uzadıb 150 metrdə çay axarı ilə yuxarı çıxmışlar. 96-cı ildə o xətti söküb. Yenə bərp elədik. Onda tam iştirak eləmişəm. Şlanqımız qıflıq idi. Hamısı söküb, 3 nəfər şəriki 63-lüyünə əvəz eləmişik. Şlanqımız haradan geçir, metr-metr hamısı əzbər bilirəm. Elə xəttin haradan keçirəcəyinə də qərar mən vermişdim. Bu turbaları görüb soruşmuşsan, bunlar niyə buradadır, arxına gedə bilər, arxına gedirdi. Yağıntılı bir ildə yamaz uçdu gəldi, arxı da apardı, məcbur qalıb, 3 dənə turbanı da bura salmışıq. 1, 2, 3, hələ bir yarı da var yuxarıda. Xoşun gəldi deyəsən suya girməkdir. Keçən il möhkəm külək əsdi, bu cəvizi aşırdı. Kötük arxın içində idi. Kötükdən yuxarıda az-azıq bir yer vardı, su oradan keçirdi. İndi ax biraz denilənir. Burada bir çeşme var. Görürsən. Turgut Gül'ün suyudu. Bir kismi gelir olan kapısına, artık kalan da dolu üstten aşır. Anla bilinmir çeşmədir ya. Çaydan bakıp çıkır. Elə bir fikrim yok. Bura Mahmud Arxın dəhnəsidir. Əgər desələr Mahmud Arxın suyu kəsilib, birbaşa qatırsan bura. Suyu artırmaq üçün də gecimdən, meşoqdan gətirib bu daşların qabağına bağlayırsan,
su kesilmesin, arkadan geçsin. Sahil yatağı nispeten təmizdir. Sovet hökumətin vaxtında fikir verməzdilər. Çoxu zibil atırdılar çaya. İndi azdır. Olan çöl çoxdur. Küləyin apardı. Küsədir. Salafan qırıqlarıdır. Sadik çoxdur. Sapoğu çıxır. Ayağını çıxır. Sadik çoxdur. Orada nə təzik var ki? Balıq ola bilər burada. Kilamsa sahilindən çıxıb gələ bilər. Biz ona böyüksək deyirik. Sahil yatağın zibilliyən əsasən də odunlardır. Əvvəl bu odunların hamısını bir-bir yığıb peşdə təndirdə yandırırdılar. İndi qaz gəlib şir verən yox. Odunlara da səy gətirib, işləyib. Parça qırıqları, salafan qırıqları. Get. Dışlanqlardan hansı bizimdir? Bizimki bunların ən yoğunudur, bax gör. Üstəki yox, o səlqəli bizim deyil. Onu son zamanlar çəkiblər, ya Rahimindir, ya da Sayadındır. Odur, bəli. Qışda içində su qalır, donur, patlayır. Bura belə deyildi. Yazda sel düşüb bura. Sahil yatağı burada düzüyük. Burada bir körpü var idi. Sel gətirib çıxadıb sahilə. Bu tayda bir çeşmə var. Buradan su doldurmaq üçün körpüdən keçirdilər. İstəyirsən gələ sudan bir ovuz iç. Bu seçmədir, çaydan bata bilməz. Zingiz müəllim yeni seçməsidir. Bax, şöyə sərindir. İş görə. Qalibə şəkər az. Oradan da su çıxır. Nazif bir şılanqadan çəkib kəsiblər bura. O yandan gələni də birləşdiriblər. Bir yerdən axır. Su çıxan yerdə bir söğüt var. Deyirlər ki, söğüt su çıxadır. Məncə su yanı hələ tükətir. Sayın bu istəsini sel düzəldib, o bir tərəfin qazıb. Burada çayın yatağı dərinliyi. Tez-tez gəl, keçənlidir, yoxsa ondan əvvəlki il gəlmişdik burada. Sənin bir rekordun var idi. Ondan əvvəlki ildə geçdiyin yerdən 5 santim uzağa geçmişdi. İndi burada bizim suyumuzu tap. Məncə səhv eləyəsin. Hansıdır? Hansıdır? Burada bizimki ən yoğundur. Yüzlük. Yüzlük hansıdır? Odur bax. Küp çayın yatağını əvvəl belə çəkməmişdik ki bizim. 96-cı ildə 1% günündə çəkmişdik. Bir günə yox, 5-6 gün vaxt sərf eləmişdik. Yüzlü şılanqları mən qoymuşdum.
Pastak dəmir turbalar var idi. Onları çıxadıb kimə nə düşür aparmışdır evə. Keçən il gəlib biraz iş görmüşük burada. Ağaçlar atıb üstündən aşırmışıq. Sel aparmasın. Qüvvətli sel olsa bunların hamısı çıxacaq. Get qabağa. Havası dolur. Dolursa da geçdi sən. Qurumağından. Su xəttimizin mənbəyi bu kanyonun axırındadır. Ancaq buradan getməyəcək. Ben buradan çox getmişəm. 1 dəqiqə 42 saniyə sərt yeri geçib bir də geri qayıtmışam. Videomuz da var YouTube kanalında. Ayhan illa ki istəyir buradan geçsin, ancaq gedə bilməz. Orada təndir var. O qədər tökülüb, daşı yalıyıb, deşir. O görür, mən buradan geçə biləcəm. Mən istəmirəm ayaqlarımı istədi. Ayhan üçün fərqi yoxdur, istəmi. Ayhan, getmə düşərsən, qayıt gəl. Gəl gir ötəndirə. Təndirə gir görək. Dərinliyi nə qədərdir, gir ora. O birinə. O birinə gir. Onda gəl o birinə gir. Haradan bilirsən, girmədin ki. Xərçək tut gəldi bura. İlk olaraq buradan birinci xətti biz çəkmişik. Bizdən sonra Sayaq, Rüstəm, Yusuf. Ondan sonra məhəllədə nə qədər adam var, hamısı düşüb bəsə. Bir şılan qatıb buradan geçiblər. Başqa yerdən geçməyə də imkan yox. İstən geçsələr yoxşu olur, su qalxmaz. Buradan geçmək də çox səhsindir. Birinci biz çəkmişik, sonra bizim şılanqın üstünə çıxıb pilləkən kimi istifadə edib, çox yerdə də çıxadıblar, sallanıb aşağı. 1, 2, 3, 4, 5, 6, 7 dənə oldu burada. Ən səhv işimiz oldu ki, yığışıb yoğun turbanın birlikdə çəkməmişik. Buradan bir 300 mm-lik turbanın çəksəydik. 500 metrdən sonra da dərədə bölüşdürsəydi və yaxud hərəmiz bir gün ikimiz belə su vara bilərdi. Bəlkə də düzdür insanlarla yola getmək olmur. Tim, gir suya başından açsın. Yıxıladın çıxsın. Kanyon uzunluğu 50 metrdir. Burada 2 turba. 9 dənə turba gedib bura. Ərəsi 6 metrdən. Təqribən dedim 50 metr. Eyni də bəzi yerdə 3 metr, 4 metr olan yer də var. Deməli, uşaqları gəlib burada sayın qabağı kəsib. Göl düzəldib çimərdilər. Bir neçə dəfə biz də gəldik. Su azalında xərçək, qurbağa, göldə dolu olurdu. Həm də bu suya girəndə adamın dərisi boz döşürdü. Gəlmək istəyirsən. Rekordu nə qədər təzələdin? 5 santim artırmışdın axırıncı dəfə. Bu ara qurur, suyuna getmə var.
Ben parmağı kasa kasa giydirem varmış. Gel. Sakin gel. Ayakkabım yaptı değil ha. Gel Seşah. Anca telefona salma suya.